Bakının Yasamal rayonunda küçədə qadın dünyasını dəyişib. Milli Az APA-ya istinadən xəbər verir ki, ölüm hadisəsi İnşaatçılar prospektində qeydə alınıb. Prospektdə Əsgərova, Aygün Zöhrab qızı yaşadığı binanın qarşısında yol kənarındakı səkidə qan içində meydi aşkarlanıb. Məlum olub ki, o Paşazadə Akif Pünhanoğluna məxsus 99NS060 dövlət nömrə nişanlı Hyundai markalı avtomobildə qan itirib. Qadın səkidə dünyasını dəyişib. Ölən şəxsin yaxınları hadisə yerinə gəlib. Məlum olub ki, Aygün Əsgərova bir müddət öncə həyat yoldaşından ayrılıb. Övladı isə atasının himayəsində yaşayır. Hadisə yerinə cəlb olunan Yasamal rayon polis idarəsinin və prokurorluğunun əməkdaşları istintaq işi aparıb. Sürücü Paşazadə saxlanılıb. Hazırda ölümün səbəbləri araşdırılır. Ekspertin verdiyi məlumata görə qadının burnundan qan axıb.